Good morning. Sabahınız xeyir. Sabahınız xeyir, cənab prezident. Mənə vaxt ayırdığınız üçün təşəkkür edirəm. Təşəkkür edirəm. Sizi görməyə çox şadam. Mən həqiqətən buna görə sizə minnətdaram. Təşəkkür edirəm. Auditoriyanız qarşısında çıxış etmə imkanına görə sizə təşəkkür edirəm. Dərhal suallara keçək mi? Bəli, necə istəyirsiniz? Cənab prezident, bir il bundan əvvəl Dağlıq Qarabağda müharibə başlamışdı və siz əksər ərazilər üzərində nəzarətə təhkərlə yələndiniz. Noyabrda siz mənə dediniz ki, müharibədən sonra bir araya gəlməyə və ya danışıqlar masasına qayıtmağa razı olacaqsınız. Siz indi birbaşa baş nazir Paşinyanla bir araya gəlməyə hazırsınızmı və əgər cavabınız bəlidirsə, bu nə zaman baş verəcək və hansı formatda? Yes, as I said, you. Bəli, sizə ötən dəfə dediyim kimi biz hazırıq. Əslində danışıqlar və təmaslar başlamışdı. Azərbaycan, Ermənistan və Rusiyanın baş nazirlərinin müavinləri səviyyəsində əməkdaşlığın formatı mövcuddur və bu format kommunikasiyaların açılması məsələsinə həsr olunub. Həmçinin bu yaxınlarda BMT Baş Assambleyasının sessiyası çərçivəsində Ermənistan və Azərbaycan Xarici İşlər Nazirlərinin görüşü baş tutub. Bu müharibə bitəndən sonra birinci dəfə baş vermişdi. Bizim nazirin mənə verdiyi məlumata görə hesab edirəm ki, görüş konstruktiv və ümidverici olmuşdu. Bizim mövqeyimiz müharibə bitəndən sonra dəyişməz olaraq qalır. Biz Ermənistanla hər iki ölkənin ərazi bütövlüyünün qarşılıqlı tanınması əsasında normal münasibətlər qurmaq istəyirik. Biz dərhal sərhədlərimizin delimitasiyasına və əlbəttə ki, bu proses bitəndən sonra demarkasiyasına başlamağa hazırıq. Həmçinin biz gələcək sülh sazişi üzərində Ermənistanla işləməyə başlamağa hazır olduğumuzu bildirmişik. Bütün bu təşəbbüslər tərəfindən və digər Azərbaycan rəsmiləri tərəfindən dəfələrlə vurğulanmışdı. Lakin əfsuslar olsun ki, Ermənistan hələ də buna müsbət cavab verməyib. Beləliklə, bizim mövqeyimiz dəyişməz olaraq qalır və bəzi addımlar var. Lakin hesab edirəm, biz bu il ərzində daha çox irəliləyişə nail ola bilərdik. Lakin sizin bugün baş nazir Paşinyanla bir araya gəlməyə heç bir niyyətiniz yoxdur. Mən hazıram və mövqeyimi artıq ifadə etdim. Ermənistan tərəfi hazırdırsa, mən də hazıram. Bizim bir görüşümüz olmuşdu və o, Rusiya prezidenti Vladimir Putinin dəvəti əsasında bu ilin əvvəlində üç tərəfli formatda keçirilmişdi. Mən cənab Paşinyanla o hazır olanda istənilən zaman danışmağa hazıram. Beləliklə, mən bu müzakirələrə açığam və hesab edirəm ki, bu müharibənin bitdiyinin və həmin səhifənin çevrildiyinin yaxşı göstəricisi ola bilər. Bu çox vacibdir. Çünki biz hələ də Ermənistan siyasi establishmentində revanşizm cəhdlərini nümayiş etdirən bəyanatları tarixən və beynəlxalq hüquq əsasında bizə məxsus olan əraziləri təkrar ələ keçirmək üçün gələcək planların qurulması cəhdlərini görüb və eşidirik. Buna görə Ermənistan hökumətinin iradəsi, ciddi iradəsi, yalnız sözlər, bəyanatlar yox, əməllər müharibənin bitməsini və bizim sülh dövrünə doğru irəlilədiyimizi nümayiş etdirəcək. Lakin Ermənistan üçün hələ də Dağlıq Qarabağın statusu məsələsi var və keçmişdə siz onlara qismən müxtariyyət kimi imkanlar təklif etmişdiniz. Bu hələ də qüvvədədirmi, yoxsa artıq müzakirə predmeti deyil? Səmimi desəm, son dövrdə biz Ermənistandan həmin ərazinin statusu ilə bağlı heç bir bəyanat eşitməmişik. Əfsuslar olsun ki, bu fikirlər bəzi digər ölkələr, onların yüksək səviyyəli nümayəndələri tərəfindən səslənir. Bizim mövqeyimizə gəldikdə mən bunu dəfələrlə bildirmişəm. Demək olar ki, 30 illik danışıqlar prosesi ərzində Azərbaycanın mövqeyi çox konstruktiv olmuşdu və biz deyirdik ki, və Minsk qrup həmsədrləri bunu çox yaxşı bilirlər ki, biz Azərbaycanda yaşayan ermənilərə
müəyyən səviyyədə özünü idarə etmə verməyə hazır idik. Lakin bu mövqeyi Ermənistan tərəfi həmişə rədd etmişdi və onlar həmişə Dağlıq Qarabağ adlandırdıqları ərazi üçün müstəqillik tələb edirdilər. Lakin bugün müharibə bitəndən sonra və münaqişə öz həllini tapdıqdan sonra bu təkcə mənim mövqeyim deyil, bu dünya, beynəlxalq ictimaiyyətin əksər hissəsinin mövqeyidir ki, artıq mövcud olmayan dırnaqarası qurumun statusu haqqında danışmağın yeri yoxdur. Çünki Dağlıq Qarabağ mövcud deyil. Bizim ərazimizdə belə inzibati vahid yoxdur. Bu ilin 7 iyul tarixində mən Azərbaycan iqtisadi zonalarının yeni konfigurasiyası ilə bağlı fərman imzaladım və biz iki iqtisadi zona, Qarabağ və Şərqi Zəngəzur iqtisadi zonalarını yaratdıq. Və onlar bütün bu ərazini əhatə edir. Bugün Rusiya sülhməramlarının məsuliyyət daşıdığı ərazidə Qarabağda yaşayan 25 minə yaxın etnik erməni bizim vətəndaşlardır. Onların fərqli dini və ya etnik mənşəyi olan istənilən digər Azərbaycan vətəndaşı kimi eyni hüquqları, imtiyazları və öhdəlikləri olacaq. Qısaca desək, status məsələsində qayıtmaq mümkün deyil. Status yoxdur və hər kəs bu məsələni unutmalıdır. Sizin dediyiniz kimi, sərhədlərin delimitasiyası, hərbi əsirlər, minalardan təmizləmə kimi müzakirə olması bir çox başqa məsələlər var. Bu məsələlər üzərində iş necə gedir? İrəliləyiş varmı, yoxsa hər şey dayanıb? Dırnaqarası müharibə əsrlərinə gəldikdə, mən sizin tamaşaçılarınız üçün bu məsələyə aydınlıq gətirmək istəyirəm. Mən dəfələrlə beynəlxalq hüquq normaları və beynəlxalq konvensiyalara istinad edərək, hansı şəxslərin müharibə əsrləri hesab oluna biləcəyi ilə bağlı danışmışam. Beynəlxalq konvensiyalara əsasən, belə şəxslər müharibə zamanı saxlanılmış və ya əsir götürülmüş insanlardır. Müharibə zamanı saxlanılmış bütün şəxslər müharibə başa çatan kimi tərəfimizdən dərhal qaytarılıb. Əslində, biz onları Ermənistan bizim əsrləri qaytarmamış geri vermişik. Ermənistan və bəziləri tərəfindən müharibə əsirləri adlandırılan, sonra saxlanılmış və artıq həbsdə olanlar bu kateqoriyaya daxil deyil. Bu adamlar noyabrın sonunda müharibənin başa çatmasından və Ermənistanın kapitulyasiya aktını imzalamasından 2 həftə sonra işğaldan azad olunmuş ərazilərə göndərilənlərdir. Onlar dekabrın əvvəlində azad etdiyimiz ərazilərdə saxlandı. Bunlar 62 nəfərdən ibarət olub və onların bəziləri cinayətlər törədiblər. Onlar bizim hərbiçilərimizə hücum edib və 4 nəfəri qətlə yetiriblər. Yəni, bunlar müharibə əsirləri deyil. Onlar Azərbaycanlı mülki əhali və hərbiçilərə hücum etmək məqsədi ilə göndərilmiş terrorçu və diversiya qrupunun üzvləridir. Buna baxmayaraq, biz bu müddət ərzində onların bəzilərini geri qaytardıq ki, bu da xoş məramın göstəricisi idi. Ermənistan tərəfindən işğal altında olmuş, keçmiş ərazilərdə bastırılmış minaların xəritələrinə gəldikdə, burada söhbət 100 minlərlə minadan gedir. İlkin olaraq tərəfimizdən minalanmış ərazilərin xəritələri tələb edildikdə, Ermənistan hökuməti ən yüksək səviyyədə bəyan edirdi ki, onlarda belə xəritələr yoxdur. Müharibə bitdiyi bir ilə yaxın dövrdə Ermənistanın xəritələri bizə verməməsi nəticəsində mülki vətəndaş və hərbiçilərimiz arasında 150 nəfər həlak olmuş və ya ağır yaralanmışdı. Bu yaxınlarda bəzi xəritələr təqdim edilib, lakin həmin xəritələrin dəqiqliyi yalnız 25%-dir.
Beləliklə, bizim tələbimiz ondan ibarətdir ki, Ermənistan bizə dəqiq xəritələr təqdim etsin. Həmin xəritələrdə minalanmış ərazilər yox, onsuz da onlar hər yerə mina bastırıb. Minaların dəqiq yerləri göstərilsin. Belə xəritələr onlarda var. Bunu etsələr, xoş niyyət nümayiş etdirsələr, biz buna adekvat cavab verəcəyik. Minsk qrupu vasitəçiliklə məşğuldur, ancaq kömək təklif edən digərləri də var. Məsələn, Avropa İttifaqı minaların təmizlənməsi və sərhədlərin delimitasiyasında yardım göstərməyi təklif edib. Bu məsələ tərəfinizdən nəzərdən keçirilirmi? Postmüharibə dövründə Avropa İttifaqı hər hansı bir rol oynaya bilərmi? Bəli, biz bu təşəbbüsləri dəstəkləyirik. Bu mövzular bizim rəsmilər və Avropa İttifaqı nümayəndələri arasında çoxsaylı təmaslarda müzakirə edilir. Bundan əlavə, cari ilin yayında Avropa İttifaqı Şurasının prezidenti cənab Charles Michelin Azərbaycana səfəri zamanı biz vəziyyəti geniş müzakirə etdik və fəal şəkildə çalışmaqla bağlı bilgə niyyətimizi ifadə etdik. Avropa İttifaqı yenidən qurma və dinç mühitin yaradılması kimi müxtəlif sahələrdə təcrübəyə malikdir. Beləliklə, Avropa İttifaqı delimitasiya prosesində iştirak etmək və hər iki tərəfi razılığa gətirməklə bağlı niyyətini ifadə etdi və biz belə təşəbbüsləri dəstəkləyirik. Lakin bildiyim qədər Ermənistan tərəddüd edir. Ermənistan Avropa İttifaqının təklifini qəbul edib etməyəcəyinə bağlı qərar verməyir. Azərbaycanın mövqeyi isə olduqca açıqdır. Biz işləməyə hazırıq və müxtəlif səviyyəli dövlət rəsmilərimiz Avropa İttifaqı ilə təmasdadırlar. Avropa İttifaqı bizə delimitasiya, kommunikasiyaların açılması və post-müharibə dövründə inkişaf məsələlərində yardım edə bilər. Biz həmçinin Avropa İttifaqı ilə iqtisadi yardım məsələsi ətrafında müzakirələr aparırıq. Bizə məlumdur ki, Avropa İttifaqı Ermənistan üçün 2,6 milyard avro həcmində iqtisadi yardım paketinin hazırlanması prosesindədir. Bu proses artıq başa çatmış ola da bilər. Əlbəttə, bizim gözləntimiz ondan ibarətdir ki, həmin həcmdə məbləğ eyni şərtlərlə Azərbaycana da təklif edilsin. İstər qrant, istərsə də kredit. Burada bərabərlik olmalıdır. Çünki işğaldan əziyyət çəkmiş olan ölkə bizik. Bizim 10 min kvadrat kilometr sahəyə malik olan, tamamilə dağıdılmış ərazimiz, yüzlərlə şəhər və kəndlərimiz var. Bu səbəbdən biz əlbəttə ki, həmin iqtisadi yardım paketinin qeyri-balanslı olmasına dair öz narahatlığımızı ifadə etdik. Hazırda biz Avropa İttifaqı ilə təmaslarımızı davam etdiririk və onlardan iqtisadi dəstəklə əlaqədar bizimlə bağlı təklif gözləyirik. Avropa İttifaqı çox iş görə bilər. Biz bu imkanlardan istifadə etməyə hazırıq və Avropa İttifaqına dürüst vasitəçi kimi etibar edirik. Mülki əhalinin işğaldan azad olunan ərazilərə nə zaman qayıda biləcəyini təxmin edirsiniz? Əlbəttə, burada ilk maneə minalardır. Ərazilər minalardan təmizlənməyincə biz insanları geri qaytaraq həyatlarını təhlükə altında qoya bilmərik. Dəfələrlə dediyim kimi, bu işdə bizim əsas rəqibimiz zamandır. Biz minalardan təmizləmə işini özümüz həyata keçiririk. Biz mina təmizləmə milli agentliyimizin heyətini artırmışıq. Bu prosesdə iştirak edən hərbiçilərimizin də sayı artırılıb. Lakin bu, vaxt tələb edir. Bununla belə, minaları təmizlədiyimiz yerlərə gəldikdə, biz mülki əhali üçün artıq qəsəbələri, şəhərləri və kəndləri tikməyə başlamışıq. Birinci apardığımız iş tələbatların və infrastrukturun tam nəzərdən keçirilməsi oldu. Elektrik enerjisi infrastrukturu bu ilin sonuna, yəni bir neçə aydan sonra tam hazır olacaq. Eyni zamanda yollara və su təchizatına aid olan məsələlər də vacibdir. Bir neçə ay əvvəl biz artıq pilot layihə olaraq kəndlərdən birinə sərmayə qoymağa başlamışıq və ola bilsin bu ilin sonunda
və ya gələn ilin əvvəlinə həmin kənd ilk sakinləri qəbul edə biləcək. Bu proses artıq gedir. Bütün şəhərlər üçün baş planlar hazırlayırıq. Sonra isə kəndlər üçün bunu edəcəyik. Yalnız bu il üçün azad olunmuş ərazilərin yenidən qurulmasında 1 milyard 300 milyon dollar həcmində vəsait ayırmışıq. Beləliklə, bunun başlamasının dəqiq vaxtını söyləmək çətindir. Lakin proses mərhələli şəkildə başlayacaq. Qeyd etdiyim kimi, birinci mərhələ bir neçə ay davam edəcək. Müharibə zamanı Türkiyə sizə dəstək verdi. Rusiya atəşkəs üçün vasitəsi kimi çıxış etdi və sülh məramları göndərdi. Fikrinizcə, müharibə regionda güclər balansını dəyişdi mi? Bəli, Türkiyə lap başlanğıcdan bizə dəstək verdi və biz müharibənin ilk günlərindən verdiyi siyasi və mənəvi dəstəyə görə Türkiyə hökumətinə çox minnətdarıq. İndi isə müharibə bitdikdən sonra Türkiyə, o cümlədən Rusiya gələcək regional inkişafda və sabitlikdə çox mühüm rol oynuyor. Bildiyiniz kimi, Rusiya və Türkiyə Qarabağ bölgəsinin Ağdam rayonunda birgə monitoring mərkəzini yaradıblar. Eyni zamanda Rusiyanın sülh məramları erməni əhalisinin yaşadığı yerlərdə sülhün mühafizəsi tədbirlərini görürlər. Beləliklə, yeni reallıqlar artıq yaranıb. Hər bir ölkə həmin reallıqları nəzərə almalıdır. Azərbaycan da Ermənistan arasında güclər balansı hələ xeyli il bundan əvvəl dəyişdi. Biz öz potensialımızı, Ermənistanın potensialını bilirdik. Ola bilsin, erməni hökuməti Azərbaycan qarşısında şanssız olduğunu, əraziləri dinç yolla boşaltmadığı təqdirdə ciddi çətinliklərlə üzləşəcəyini real şəkildə qiymətləndirə bilmədi. Bugün düşünürəm ki, Türkiyə və Rusiya Azərbaycanın iki qonşusu kimi yeri gəlmişkən onlardan biri Ermənistanın qonşusudur. Sabitlik, təhlükəsizlik və gələcək inkişaf sahəsində çox mühüm rol oynayır. Yəqin bilirsiniz, bu yaxınlarda iki ölkə prezidentlərinin görüşü oldu. Digər məsələlərlə yanaşı onlar Ermənistanla Azərbaycan arasında vəziyyəti müzakirə etdilər. Biz hər iki ölkənin rolunu çox müsbət, sabitləşdirici rol kimi dəyərləndiririk. Fikrimcə, bu, yeni regional əməkdaşlıq düsturunun özəyini təşkil edir. Elə mən də dəqiqliklə onu soruşmaq istəyirdim. Yəni, sabitlik, eləcə də Cənubi Qafqazın üç dövləti arasında və onların qonşuları, Türkiyə, Rusiya və İranla fəal regional əməkdaşlıq. Bəli, biz 3+3 regional əməkdaşlıq platformasına dair Türkiyə prezidentinin təklifini dəstəklədik. Ermənistan hələ ki cavab verməyib. Görürsünüz, Ermənistan yenə də qeyri-konstruktiv mövqe sərgiləyir. Lakin biz bu təklifi tam dəstəkləyirik. Bu, nəinki müharibədən sonraki məsələlərə, eləcə də ümumiyyətlə bizim bölgədə regional inkişafa xidmət edəcək. Çünki əgər biz regionun 6 ölkəsi arasında bu cür əməkdaşlıq formatını yaratmağa müvəffəq olsaq, bu, hər hansı yeni düşmənçilik hərəkətlərinə qarşı əsas zəmanət olacaq. Bu, regional əməkdaşlığın mühüm faktoruna çevriləcək və çox fayda gətirəcək. Yalnız Azərbaycanın güclü təşviq etdiyi kommunikasiyaların açılması sayəsində biz region ölkələri arasında dərhal ticarət dövriyyəsini artıra bilərik, 10 minlərlə iş yeri aça bilərik. Bu, təkcə kommunikasiyaların açılması sayəsində olacaq. Bununla belə qarşılıqlı ticarəti gücləndirsək, müsbət dinamikaya diqqət yetirsək, regionumuz gərginlik məkanından sabitlik və sülh regionuna çevriləcək. Sonuncu sualım. Əməkdaşlıq haqqında danışdıqda Azərbaycan ötən ilin sonunda Cənubi Avropa ölkələrinə təbii qazı nəql etməyə başlayıb. Hazırda Avropanın qaz bazarında ehtiyatda saxlanılan qazın həcmi çox aşağı düşür. Qiymətlər isə sürətlə qalxır. Bu halda sizin ixracı artırmaq niyyətiniz varmı? Avropaya əlavə nə qədər qaz nəql edə bilərsiniz?
how much gas do you all send to Europe? Haqlısınız, biz təbii qazımızı Avropaya ixrac etməyə ötən ilin son günü, 31 dekabrda başladı. Həmin vaxtdan etibarən ixracımızın profili artmaqdadır. Biz uzun illər, 15 il ərzində Avropa bazarında etibarlı neft təchizatçısıyıq. Və hər hansı fasilə olmayıb, indi isə təbii qazın etibarlı təchizatçısı kimi biz öz rolumuzu oynayırıq. Bizim qazımızın qiyməti digər mənbələrdən daxil olan qazdan ucuzdur. Bu qaz yeni mənbədən gəlir. Cənub qaz dəhlizinin vacibliyi nəinki əlavə qaz həcmləri, o cümlədən alternativ mənbə olması ilə izah olunur. Bu enerji təhlükəsizliyi məsələsidir. Biz Avropa istehlakçılarına göndərdiyimiz qazı artıq müqavilə əsasında satmışıq. Buna görə, əgər Avropa istehlakçılarından əlavə tələbat olarsa, biz danışıqlara başlamalıyıq. Çünki siz birinci qazı satmalısınız, sonra onu hasil etməlisiniz. Adətən qaz biznesində fəaliyyətin ardıcıllığı belədir. Azərbaycanda təbii qazın təsdiq edilmiş ehtiyatları 2,6 trilyon kub metrdir. Belə həcm öz istehlakçımız və ixrac üçün ən azı 100 ilə kifayət edər. Hazırda yeni yataqların kəşf edilməsi mərhələsindəyik. Böyük enerji şirkətləri arasında Azərbaycanın neft və qaz sektoruna olan maraq artır. Biz həcmi və hasilatı artıra bilərik. Lakin bunun üçün biz hazırda danışıqlara başlamalıyıq və yeni müqavilələri imzalamalıyıq. Sonra isə daha çox hasilata sərmayə yatıracağıq. Lakin bu qış üçün o mümkün deyil, düzdür? Texniki və kommersiya baxımından mümkün deyil. Cəmi bir və ya iki ay qalır. Lakin əgər indi başlasaq, fikrimcə biz növbəti qış üçün hazır olacağıq. Həcmlərin artırılması üçün potensial var və üstəgəl biz özümüz və xarici investorlar hazırda bərpa olunan enerjiyə sərmayə yatırırıq. Bu səbəbdən özümüz istehlak etdiyimiz təbii qazı ixraca yönəldə biləcəyik. Çünki bunu günəş və külək enerjisi ilə əvəz edəcəyik. Beləliklə, qeyd etdiyim kimi, bu halda potensial çox böyükdür. Boru kəməri istismar edilir. Gələcəkdə biz təchizatımızın coğrafiyasını Avropada, Balkanlara və Şərqi Avropanın bir sıra digər ölkələrinə qədər genişləndirə bilərik. Bu istehlakçılar və bizim üçün, o cümlədən şirkətlər və hər kəs üçün enerji təhlükəsizliyi üçün yaxşı olardı. Cənab Prezident, çox sağ olun, çox təşəkkür edirəm. Sağ olun, çox sağ olun. Sizə uğurlar arzu edirəm. Sağ olun.